Bərdə rayonunda 22 yaşlı gənc dəm qazından boğularaq dünyasını dəyişib. Qarabağ üzrə bölgə müxbirinin verdiyi məlumata görə hadisə rayonun Kələntərli kəndində baş verib. Belə ki, həmin kənd sakini 88-ci il təvəllüdlü İskəndərov Elməddin İskəndəroğlu gecə qaz sobasını yanlı qoyaraq yatıb, nəticədə o boğularaq dünyasını dəyişib. Gəldim, əmsi oğlan da oradaydı. Elə qapdan görüşdü, elə o getdi işə, mən də elə gəldim çağırdım. Durpanı döydüm, döydüm, heç kət sınmadı. Gördüm ki, matotik fırlanırdı öz-özünə. İndi elədim ki, yoldaşı zadı yemək pişir, utanırdı qapını açmağa. Sonra Zəfər dedi, yoldaşı buradadır, evdə, bizim evdə, şəhərdəki. Amma evdə təşdi. Mən elə qorxudu, qorxdum tez. Ki, darvazan üstündən qaçdım, getdim, baxdım. Gördüm, çərt üstüdür, qapının önünü gördüm, çərtim, maddiyi gəldi. Tez getdim, qapını, qazı bağladım, gəldim. Elə görmədim evdə, amma bir dənə çönəndə görək qolu nəyəsə dəydi. Amma bilmədim nə idi. Sonra nəyəsə getdim, çıxdım çöldə, axtam gün 5 etdi çöldədi. Çöldə axtardım, tapmadım. Sonra qayıt gələndə gördüm evdədi, evdə gördüm ki, evdə yatıbdı da, əyəq zadı yanıbdı. Və qorxdum orada. Hadisə yerinə hüquq mühafizə orqanları cəlb olunub. Faktla bağlı rayon prokurorluğunda araşdırma aparılır. Allah rəhmət eləsin, yaxınlarına səbir diləyirik. Hidayət Əhmədov, Maqsud Əhmədoğlu, Ümid TV, Bərdə.